Salam, hər vaxtınız xeyir. Əziz kanal izləyiciləri, bugün İsmail rayon İvanovka kəndindən ev mülkümüz satışa çıxarılıb. Deməlidən ev mülkü İvanovkanın çox gözəl bir yerindədir. Gördüyünüz kimi çox gözəl bir panoraması da var. Küçə asfaltdır. Bax, burada qapının qarşısında ilk növbədə belə bir dükan kimi yerdə istifadəyə verilmək üçün yararlıdır. Qaz, su, işıq xəttləri mövcuddur. Hal-hazırda istifadə olunur. Get. Və daxil olduq həyətə. Daxil olanda bax, belə bir maşın yoldur. Deməlidən ev ümumi sahəsi 100 kvadratdır. Həyət yanı sahəsi 13 sotdur. Bax, burada belə daxil olanda sol tərəfdə kiçik belə bir yer də var. Belə ambar kimi istifadə eləməyə. Səliqəli, baxımlı həyətdir. Həyətin qarşısında belə üzüm çardağı. Qeyd edim ki, daş evdir. Çoxsu maraqlanır ki, birdən torpaq evi olar. Daş evdir, tikilini görürsünüz. Evin qarşı hissəsi tam bağlıdır. Gördüyünüz kimi. Ehtiyac su çəni var, yeraltı 20 tonluq. Betondan tikilmədir. Hal-hazırda istifadə olunur. Və həyətdə belə hamamı yeni tikilibdir. Hələ tam təmirdən çıxmayıbdır. Və buradan arxa tərəfə keçid var. Ehtiyac su çəni, təndirxanası. Bax, çox səliqəli bir şəkildə saxlanılır. Burada heyvanqara saxlamaq üçün bostanı və düz axıra kimi 13 sot torpaq şəkildə gedir. Bax, buradan düzə aşağıya kimi hamısı bağdır. Daxil olanda belə bir geniş zaldır. Hani yay üçün oturmağa düzəlib. Burada da deməlidən bilinir ki, Ruslarda evin birinci mərtəbəsi yerin altında olur belə. Geniş bir otaq kimi bir yerdir, yəni bax belə. Nəsə ələ nə keçdi yığılır bura. Yəni bankəsidir falan, nə lazımsa ehtiyac üçün yığılır. Çox sərin olur bura, həddindən artıq. Yerdə betondur, yəni nəmişliyi də yoxdur. Və burada buranın da yeri betondur. Ev 6 pilləkən üstündə yığılıb, yəni 6 daş üstündə, düzür istəyirəm. Və burada ayaq yolu da yeri nəzərdə tutulub. Betonu vurulubdur, işlər görülüb, qalıb, hələ ki tam təmir olunmayıb. Elektrik işi görülüb. Və buradan daxil olanda belə bir otaqdır. Sağ tərəfdə mətbəxdir. Buradan daxil olanda birbaşa zala daxil olunur. Hal-hazırda burada da müəyyən işlər tamamlanıb.
Gördüyünüz kimi patologdur, poldur, hamısı aboy. Burada aboylarını da alıb yığıblar, qeyd edeyim. Uzağı 2-3 günə hazır olacaq tam şəkildə. Və buradan birinci yataq otağı ilə tanış edeyim sizi. Gördüyünüz kimi təmirli, səliqəli bir otaq var. Burada qaz peçi. Bax, burada da bu İran kameni deyirlər. Bu bir otaqda da var. Hal-hazırda. Deməlidən burada təmirlidir. Gördüyünüz kimi bax, burada təmirlidir. Və bura mətbəxdir. Mətbəxdə hələ yəni tam mebel yığılmayıb, amma kafe ilə vurulub. Müəyyən bir qədər işlər görülüb. Plastikdir. Pəncərələri, qapısı. Yenə buradan da keçdiyimiz koridora daxil oluruq və yenə həminki kimi zalı, yəni çölə çıxırıq. Maraqlananlar əlaqə telefonumuza zəng edib ətraflı məlumat ala bilər. Evin qiyməti 55.000 deyilibdir. Real alıcıya indirim olunacaq.